İlham Əliyev deyir ki, bəs məhkəmələrimizdə islahatlar gedir. Yalança sənin boynunu yerə soxum, ay İlham Əliyev. Yalança sənin var yoxuna lənət olsun, ay İlham Əliyev. Xalqın milliyyətləri sərvətləri hesabına yığdığın var yoxuna. 8 saylı cəza çəkmə müəssisəsindən azad sözə dustaqlar üçsiyan həddinə çatdıqlarını və yaxında bunt ola biləcəyini yazırlar və aclıq aksiyasına başlayıblar, bir neçə məhbus 8 saledə Gəncə cəzə çəkmə müəssisəsində 15 gündür ki, işçi heyəti dəyişib, təzə gələn rəis Süleyman təşəttürli işgəncələrə, dəhşətli işgəncələrə başlayıbdı. İşgəncələr, işgəncə verənlər, rejim rəisi Vüqar, əməliyyat rəisi Vasif hətta məhkumlara deyirlər ki, "Pentensiyarın rəis müavini tapşırır ki, bəs türmədə 10 dənə ölüm olsa belə ə, arxanızda durmuşam, işgəncələr verin, məhbusları miefoslara diş çökdürün. Hətta əməliyyat rəisi Vasif döyə-döyə dustaqlara ayaq qabsın öpdürübdü bəzi dustaqlara. Çox güman ki, bu olanlardan Pentensiyara rəis təyin olunmuş Mirsale Seyidovunda xəbər var. Əlbəttə ki, xəbər var. Bəzilərimiz Mirsale Seyidovu dindar, Allahdan xəbəri bilən, Allahdan xəbəri olan, dindar, şərəfli insanın türmələrə nəzarət vəzifəsində nə işi var? Əlbəttə ki, İlham Əliyev qan içənləri, anasının əmcəyini, əmənləri gətirib, anasının əmcəyini kəsənləri gətirib bu vəzifələrə qoyurlar və bütün göstəriciləri verən bildirilir ki, Fikrat Qafarovdur. Hətta dostlar Qafarovu İşgəncələr Kralı adlandırırlar. Bildirirlər ki, Tural qardaşım, səndən xahiş edirik ki, bizə kömək edəsən, vallahi belə alçaldıb, alçalıb yaşamaq, yaşamaq, ölməkdən ə bətərdir. Xahiş edirəm bu məlumatları bəyənin, paylaşın, daha çox insan izləsin. Yakınlarda dostaqların valideynlərinin elə potensial xidmətin və yaxud da Ədliya Nazirliyinin qarşısında etiraz aksiyası keçiriləcəyi gözlənilir. Azərbaycan həbsxanaları pul yuvasıdır, rüşvət yuvasıdır. İlham Əliyev bax belə şərait yaradıbdı. İçəri girmək pullandı. Məhkbusu ziyarət etməyə ailəsi gəlir 5 manat verir. Minimum 5 manat veribsən, içəri girib öz ailə üzvündən məhbusla görüşə bilərsən. Uzunmüddətli, birgünlük, üçgünlük öz ailəsi, həyat yoldaşı görüşməyə gəlir. Qanun bunu qadağan etmir, əksinə qanunla icazə verir. Ondan 100 manat pul alırlar. Və bu pullar hara gedir? Penitensiyanın xidmətinin rəisinə, növbə məhbusxana rəisinə, onun da aparır verir ədliyyə nazirinə. Ədliyyə naziri də böyük-böyük pulları yığır verir İlham Əliyevə. Bax, ölkədə belə idarə olunur. Boynunu yerə soxum sənin, ay İlham Əliyev, belə ki e idarə eləmək olar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.